Mən Sadrəbəyovcanamədin. Düz 1 ay bundan əvvəl taksi xidmətində işləyirəm. 1 ay bundan əvvəl mənə sifariş gəldi. Getdim sifarişinə dalca Avromed klinikasından Naftçivaskı ali məktəbə sifariş vermişdilər. Məs orada mən səhət aparmalı idim, səhətlə bağlı mən orada pul ödəməli idim. 843 manat pul ödəmişəm mən ora. 843 manat. Bu sonradan da mən gördüm, mən aldanmışam, mən aldadıblar ə telefonları söndürdülər. 100 xidmətinə məlumat verdim. Dərhal onlara məlumat verdim Elavromedin qabandan. Orda məni bölməyə çağırdılar, gəldim bölməyə, bölmədə izahatımı zadım aldılar. Sonra mən biraz da həmin günün biraz iri idi. Mediyaya məlumat verdim, media ilə də çəkiş elədilər. Məni Bakı şəhəri başpol islərəsindən də çağırdılar. Dərhal buna reaksiya verdilər, çağırdılar izahatımı səhaddələr və dedilər ki, Mənə belə vəd verdilər ki, narahat olma, tez bir zamanda sənin bu işin həll olacaq. Və buna baxmayaraq düz 1 ay keçibdi, 1 ay, 2 ay, 1 gün, dacə 1 ay 2 gündür. Hələ bir xəbər yoxdur. Tez-tez də bölmədən əlaqə saxlayıram təhqiqatçıdan. Təhqiqatçı deyir, iş gedir, proses gedir, axtarırlar, nə bilim, məhkəmədədir, məhkəmə banka sorğusu verib. Yəni bu 1 ay bu nə qədər bir böyük bir problemli bir işdir ki, Bu 1 ayda bunu tapıb ortalığa çıxarda bilmirlər. Ad, familiya, atadı, soyadla kart hesabı, 3 dənə kart hesabıdır. Ad, familiya, atadı hamsı ordadır. Bu Nüjenə bunu bir ayda bunlar tapıb çıxarda bilmirlər ki, bunu böyük bir problemə çeviriblər. Bu da məndə çox şübhə doğru yanadır. Çox şübhələnirəm ki, belə pismasın. Bunda belə çıxır ki, elə bunlar yəqin polisləndən əl bir işləyirlər ki, buna yenə deyirəm, bu tapılmır. Mən deyirəm falançıso falançı falançısı olub. Bunu polis indici endə tapa bilmir. Mənə deyir, məhkəmə sanksiya verməlidir, nə bilim banka sorğu verməlidir. Bank bunların danlarını verməlidir. Onun danınısını verməyim nə, nə lazımdır ki? Hansı dövrdə, hansı zamanda yaşayırıq biz? Ad, familiyanı vuran kim bütün danları çıxır, harda yaşayır, kimdir, nəcisidir. Bu bu da bir nəfər deyil, 3 nəfərdir. Nöldü nə bu? Özüdə mən bu məni aladanlar da telefonda işlədir, WhatsApp-ı işlədirlər. Dəfələrlə də mən onu görürəm WhatsApp-dadılar, başqa-başqa vaxtlarda, hamısını da çəkib atmışam təhqiqatçıya. Baxın, görürsüz deyirəm, bax, həmin Nərgiz xanım da WhatsApp işlədir, həmin WhatsApp işləyir. O biri də. İkisi də işləyir. Oğlanı da WhatsApp işləyir, qızını da WhatsApp işləyir. Bunlar Müjennə ilə bunu 1 ayda tapıb çıxarda bilmirlər ki, məni belə, yəni ki, bu 1 ay keçib üstündən hələ bir xəbər yoxdur, bir nəticə yoxdur. Mən xahiş edirəm, mən bu işə baxılsın. Cənab Nazirə müraciət edirəm. Yəni cənab nazirə müraciət edirəm ki, bu bu işləri yəni özü nəzarətinə götürsün. Özü nəzarətinə götürsün və mənə bir məlumat gəlsin. Mən də o pulu gedib, kiməsə borc almışam, indidə o pulu istəyir məndən. Neynəyəm? Mən necəyəm? Yəni m xahiş edirəm bu iş həll olunsun.